Salam əziz dostlar. Allah tutunuz oruzları qəbul etsin. İstədiyiniz niyyətlərinizə çatasınız. Həyatın mərkəzi haqqında maratonumuzun 3-cü gününü çəkəcəyik. Həyatın mərkəzində olarsansa uğurlu olarsan. Həyatın mərkəzində olarsansa irəliləyişə gedirsən. Həyatın mərkəzində olarsansa hər gün yenidən başlayarsan. Hər kəmin Həyatın mərkəzində olarsansa şükür edirsən, həyatın mərkəzində olarsansa təşəkkür edirsən. Həyatın mərkəzində olarsansa dua edirsən. Həyatın mərkəzində olarsansa namaz qılırsan. Həyatın mərkəzində olarsansa gülərsən. Həyatın mərkəzində olarsansa sevinərsən. Sən də həyatın mərkəzindəsən. Fərqinə varsan hər şeyə çatacaqsan. O zaman beynindən mənfi enerjini çıxart, add pozitiv enerjini yüklə. Həyatın mərkəzində olduğun bu gün Mən Üfüq təşkilatının rəhbərliyəm. Sən də mənim zoom-da təlimçi kimi çıxış eləmək istəsənsə 0517771937 nömrəsinə əlaqə saxlaya bilərsən. 0517771937 nömrəsinə əlaqə saxlaya bilərsən. Məni izlədiyin üçün sənə təşəkkür edirəm. Abunə olduğun üçün sənə təşəkkür edirəm. Layik atdığın üçün sənə təşəkkür edirəm. Sənin səhəndə kanalın böyüdüyü üçün sənə təşəkkür edirəm. O zaman hər zaman izlə, hər zaman abunə ol, hər zaman sənin səhəndə e, kanalımın böyüşün üfüt təşkilatı ev olaraq bizim 21 aprel tarixində 1-ci altı haqqında maratonumuzun seminar olacaq, birgünlü yeni bir layihə və yeni maraton seminarı olacaq. Əgər sən də o seminara qatılmaq istəyirsənsə 051 770 19 nömrəsindən əlaqə saxta bilərsən. Aşkla, sevgilə, tutqu ilə. Allah'a əmanət olun maratonçusu.